Prezident İlham Əliyev yanvarın 30-da Qusarda Şaxdağ qış yay turizm kompleksinin növbəti inkişaf planları ilə tanış olub. Baş nazirin birinci müavini Yaqub Eyyubov Prezident İlham Əliyevə Şaxdağ qış yay turizm kompleksinin hazırki vəziyyəti və burada bu il ikinci mərhələdə görüləcək işlər barədə məlumat verdi. Qeyd edildi ki, burada dəniz səviyyəsindən 2350 metr yüksəklikdə 5 nömrəli lift meydançası inşa ediləcək və 4,2 kilometr uzunluğunda yeni eniş zolağı tikiləcək. Bu ən uzun zolaq olmaqla yanaşı mürəkkəbliyinə görə də qırmızı dərəcəli zolaq olacaq. Həmçinin dövlətimizin başçısına məlumat verildi ki, bu il kompleksin əsas meydanında əyləncə infrastrukturunun qurulması da planlaşdırılır. Burada bowling, tennis və digər stolüstü oyunlar zalı, kinoteatr, musiqi mərkəzi, həmçinin suvenir mağazaları, iaşa və xidmət obyektləri inşa ediləcək. Kompleksin yay mövsümündə də xidmət göstərməsi üçün burada göl yaradılacaq. Yay mövsümündə turistlər bu göldə həm üzəcək, həm də qayıqlarla səyahət edəcəklər. Qış mövsümündə isə bu göldən qar yaratma üçün ehtiyat mənbəyi kimi istifadə olunacaq. İkinci mərhələdə görülməsi planlaşdırılan işlərə bu ilin yaz aylarında başlanılacaq. Bunun üçün indidən hazırlıq işləri görülür. Dövlətimizin başçısına kompleksin yol infrastrukturu barədə də ətraflı məlumat verildi. Bildirildi ki, kompleksin ərazisindən keçən Qusar Ləzə yolu onun kənarında inşa olunacaq. Bu da imkan verəcək ki, yuxarı kəndlərin sakinləri kompleksin ərazisinə daxil olmadan hərəkət etsinlər. Hazırda bu yolun yarısının torpaq yatağı hazırlanıb. Qalan işlərin ilin sonuna qədər tamamlanması nəzərdə tutulur. Bu yeni yoldan kompleks ərazisinə iki giriş nəzərdə tutulub. Kompleksin girişində böyük avtomobil dayanacağının da istifadəyə verilməsi planlaşdırılır. Məlumat verildi ki, kompleksin 3-cü mərhələsi ilə bağlı layihələndirmə işləri aparılır. Kompleksin əsas meydanının ərazisi ilə tanış olan dövlətimizin başçısı tapşırıq və tövsiyələrini verdi. Sonra Prezident İlham Əliyev Şaxdağ qış yay turizm kompleksində xizək sürdü.